Salam dostlar, ben Vüqar Süleymanov. Bugünlər sizinlə Groove on Rails Framework'ın 4. dərsimizə başlayırıq. Bugünlərim Groovy Controller klasından JSP səhifəsinə və JSP səhifəsindən Groovy Control səhifəsinə necə parametr göndərə bilərik, onları öyrənəcək. Bunun üçün bir proyekt açdım. Domain klaslara ehtiyac olmayacaq. Bu proyektimizdə mən bir controller və bir view yaradacağım. Və bir view. Yəni JSP səhifəsi. JSP səhifəmizi yazaq docker.html id title və body. Bizim səhifəmizdə bir input text olacaq və bir label olacaq. Biz input textdə yazdığımızı labeldə görəcəyik. Bunun üçün bizə form lazım olacaq. Ancaq HTML formunu istifadə edərsək, biz yalnız parameters kontrollerinin içindəki metodları görə biləcəyik. Çünki onun yalnız action atributu var. Controller deyə bir atributu yoxdur. Bunun üçün Grails'in şəxsi tagından istifadə edəcək. Gformdan. Gformun controller və action atributları var. Controller'ı boş saxlasanız və ya yazmasanız, o default olaraq hansı qovluğun içindədirsə, o qovluğa uyğun olan controller Groovy klasını görəcək. Ancaq controller yazaraq digər controllerdəki actionları istifadə edə bilərsiniz. Mən indi controllerimi yazıram. Parameters. Action isə hələ ki qalsın. Yaratdıqdan sonra yazarıq. Bir input textimiz olsun. Input type text və name verək, təbii ki parametri almaq üçün name misal üçün dəyişən olsun və bir label yaradaq. Bunun içinə də biz parametrimizi verəcək. İndi gəlin Groovy tərəfdən controller tərəfdə əməliyyatlarımızı yerinə yetirək. İlk öncə səhifənin adına uyğun, təbii ki, keçən dərsimizdə də qeyd etmişdim. Boş metod yaratmalıyıq. Params və bir metod yazaq. Def show deyə. Metodda nə olsun? Səhifədən parametrimizi alıb yenidən səhifəyə göndərək. Ancaq ilk öncə gəlin səhifə açılarkən parametr necə göndərmək olar, ona baxaq. Misal üçün səhifə params bu isə, bunun içinə nə yazsaq, səhifə açılarkən o baş verəcək. Parametr 2 böyük mötərizə içərisində, misal üçün name parameters example yazaq və gələk parameters bölməsinə dollar işarəsi və 2 cəm mötərizəsini açaraq nə ilə göndərdik, name ilə göndərdik. Bura name yazmağımız kifayət edir. Gəlin run edək, elə baxaq proyektimizə. Localhost artıq
açıldı. Daxil olaq kontrollerimizdə index səhifəmiz yoxdur. Paramıza gedirik. Gördüyünüz kimi mən səhifə açılarkən göndərdiyim parametr artıq label'dadır. İstəyirsiniz dəyişik bunu. Süleymanov qoyuram. Paramıza gəlirəm. Eyni qalır. Neyimi götürürəm və açıram. Gördüyünüz kimi açılarkən gəlir. Bu səhifənin konstruktoru deyə bilərik buna. Sonra nə edək? Bunu hələlik komentləyək. Gələk show metodumuza. Ekrandan, inputdan parametri necə ala bilərik? Bunun üçün statik bir dəyişənimiz var. Params, yəni bu label altına yığılır bütün ekrandan gələn dəyişənlər. Hamısı öz atributun name-inə uyğun olaraq. Params nöqtə dəyişən dedikdə gördüyünüz kimi burada mən dəyişən adı vermişəm. Dəyişən dedikdə bunu götürürük. Nəyəsə mənimsədək. Misal üçün bizdə flash deyə bir label da var. Grails-də onunla da mesaj göndərmək mümkündür. Flash nöqtə message bərabərdir params nöqtə dəyişənə və səhifəni yenidən redirect eləyək. Özünə qayıtsın. Refresh olsun yəni. Action olaraq params yazırıq. JSP yazmırıq. Çünki burada params ilə tanıtmışıq. Və gəlirik buraya. Buraya yazımızı yazmazdan öncə params səhifəmizdə name ilə deyil flash nöqtə message ilə alırıq. Gördüyünüz kimi indi mən bura vüqar yazdıqda nə deyir? Index.jsp. Yəni səbəb bunun action-ı yazmamağımızdır təbii ki. Show deyə action-ımız var, onu yazmalıyıq. Geriyə qayıdaq. Və bir daha vüqar yazıb enter bastığımda gördüyünüz kimi vüqar artıq qabaqdadır. Gördüyünüz kimi işləyir. Parametri alıb veririk. İndi isə session necə olur burada? Session-la məlumatı götürüb səhifəyə göndərək. Bunun üçün session nöqtə dediyimizdə session nöqtə dediyimizdə istədiyimiz adı yazırıq. Nə, hansı adla göndərəcək? Misal üçün, vüqar adı ilə göndərirəm. Bərabərdir. Paramsdan gələn dəyişənə. Dəyişən. Və gəlirəm ekrana. Ekrandan isə session nöqtə vüqar dediyimdə çünki session nöqtə vüqara bərabər etmişəm. Gəlirəm səhifədən. Vüqar yazdığımda vüqar gəlir. Sal yazdığımda visal. İndi isə başqa göndərmək üsulu qalmadı və ya var, yəni bunlar daha çox istifadə olunanlardır. Gələcəkdə listlərlə işlədikdə database-də onunla da necə listi göndərməyi öyrənəcək. İndi onu edə bilmərik. Növbət dərslərdə inşallah. 5-ci dərsimizi bir login example-ına ayırmağı düşünürəm. Beləliklə, bugünkü dərsimiz bu qədər. Növbət dərslərə dək hələlik.